أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم لا حول ولا قوة إلا بالله العلي العظيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي قال رسول الله صلى الله عليه وآله وسلم رمضان وهو شهر أوله رحمة وأوسطه مغفرة وآخره عتق من النار. Ettiğimiz duaların Kur'an-ı Kerim'den okuduğumuz ayetlerin, surelerin kabuluna salavat getirelim. Allahumme salli ala Muhammed. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem azizlerimize, məscid əhlinə və bizi izleyen değerli dostlara, kardeşlere, mümin ve müminelere. Bildiğimiz gibi bugün mübarek Ramazan ayının əzəmətli günlerindendir. O nöqteyi nəzərdən ki, ay özü büsbütün əvvəldən axıra savab ve fəzilətle doludur. Ama cümə günü olması əlavə bir fəzilət aya aid edər. O da həm mübarək Ramazan ayının günleri ve həmçinin mübarək bir gün, cümə günü münasibetiyle bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, siz mühtərəm məscidimizin əhlini səmimi dildən, qəlbdən təbrik edirik. Allah bu ayın və bu günün savab və fəzilətindən bizi məhrum eləməsin. Amin. Bəli, möhtərəm müsəlmanlar, bildiyimiz kimi artıq biz mübarək ayın ikinci 10 günlüyünün son gününü yaşamaqdayıq. Bir ayı əgər 10 günə bölmüş olsaq, 3 ondan ibarətdir, 3 10 gündən. Artıq doğrudan da vaxtın necə sürətlə keçdiyinin biz fərqindəyik. Düşünmüş olsaq ki, mübarək aydan mübarək bir cüməmiz qalıb. Yəni, bir cümədən sonra artıq digər bir ayın, Şəvval ayının cüməsinə keçid alacaq. Nə qədər bundan faydalana bildik, istifadə edə bildik xoş halımıza. Etməmişiksə, bari bu yerdə qalan bu 10 günlər ki, ən çox xüsusilə Qədir gecəsi ehtimal verilən gecələrdir hər biri. Çünki o bir gecədir. Ən çox ehtimal olunan gecələr də düzdür ilin 11 ayın sultanı olan Ramazan ayı Qur'anın nazil olduğu aydır və o bir gecədə nazil olub, ayın elə ilk günündən son gününə qədər hər gecədə elə Qədir gecəsinin olma ehtimalı olduğundan biri məsələn dünən edir, biri bugün edir, dünən edən bugünə desə sən düz eləmirsən, bugün edən desə dünənkinə sən düz eləmirsən, bu sözlə ikisi də düz eləmir. Bu sözü deməklə. Çünki bir gecədir, həmin gecə ilə dünən də ola bilər, bugün də ola bilər, bəlkə keçən günlərin biri də ola bilər. Ona görə biz nəyi edə biliriksə mənəvi cəhətdən bu savab əldə eləmək üçün fürsət olduğu bir halda və sözün həqiqi mənasında yaxşı bir müsabiqiyə imza atıb öndərlərdən, birincilərdən olmaq əvəzinə bizim nəfsimiz bizim başımızı o düz etdi, bu düz etdi, o düz eləmədi, bu düz eləmədi fikirləri ilə görün nə qədər nəfs rəzalətə çəkir insanı ki, Allah səni bir ömür yaşadıb, min aydan üstün olan bir gecənin savab və fəzilətindən 84 ilə yaxın təqribən ömür sürüb əldə edəcəyin bir savabı sənə verdiyi halda və sirlərini gizlədib öz belə deyək, bir bəlli məxsusi mübarək bir gecəsində biz onu əldə etmək əvəzinə, çaba göstərmək əvəzinə bəzən görürsən ki, öz aramızda
eldili desi elə o ona, bu buna müəyyən sözlər ünvanına, belə şeylər nəfsin o cılızlığından xəbər verər. Ruhun tərəqqi etməməsindən, kamala ucalmamasından xəbər verər. Nə etsək qənimətdir, nə götürsək fürsətdir. Biz bir dəfə bunu qeyd etdik, burada edən də etməyən də qiyamət günü peşmançılıq hissi keçirəcək. Çünki burada azı da çoxdur, çoxu da azdır. Biraz paradoksal ifadə olsa da, bir-birinə ziddiyyətli kimi görünmüş olsa da, amma bunun izahına vardığıda çox gözəl bir şirin bir nəticə ala bilirik. Yəni, əgər sən nə qədər etsən, azdır bu mənadakı yeri vardır ki, biraz çox eləyəsən. Özün də bilirsən ki, etdiyindən artığını eləyə bilərsən. Azı da çoxdur bu mənada ki, o Rəcəb ayının dualarında var, o oxunan dualarında Ya mən yəqbəlül yəsirə və yətil kəsir. Ey o varlıq ki, azı alıb çoxu verər. Yəni, az bir əməl aparıb çatdırsan, çox mükafat verəcək sənə. Yəni, bu yol bir yoldur ki, çoxu azdır bu mənada ki, yeri var ki, biraz çox eləyəsən. Elədiyin ümumi anlamda yanaşmada az görünə bilər. Amma azı da çoxdur bu mənada ki, Allah o varlıqdır ki, bu yolda elə aza da çox mükafat verər. O dünyanın fatihlərindən biri də Zülqərnindir, Quran-ı Kərimdə adı keçir. Bədii ədəbiyyatlarda bunun Makedoniyalı İskəndər olduğu da qeyd edilir. Deməli, o şərqdən qərbə günün batması, gün çıxma məsafəsini fəth eləyib, fatihlərdən də dünyanı fəth edənlər. Hətta günəşin necə çıxmasını, o zülmətdən işığa, çünki hər şey qaranlıqdan nura gəlib. Məsələn, baxsaq, bir zaman vardı, biz yox iduq, zülmətdən nura gəlmişik. Gecə də günüzdən qabaqdır. Məsələn, bu günləri 18-ci gündürsə, məğribdən sonra 19-cu gecə olacaq. Daha aydın başa düşək deyə, məsələn, cümə axşamı, cümə günü. Dünənləri gün etibarilə 4-cü gün idi, cümə axşamı. Amma məğribdən sonra cümənin günü idi. Bugün cümənin günüdür, məğribdən sonra şənbənin gecəsi. Yəni, bu yanaşımla gecə günüzdən nədir? Qabaqdır. Məsələn, belə deyək, 7 günüz 8 gecə. Quran-ı Kərimdə belə bir ayə var. Çünki gecə zaman baxımından günüzü qabaqlayır. Deməli, onlar İskəndər Zülqərneynin qoşunu zülmət bir yerdən keçərkən bəziləri atlı, səvari, minicilən, bəziləri isə piyada. Bir yerdən gəlib keçəndə qaranlıqda göz qamaşdırıcı bir nə olduğunu bilmirlər. Amma parlayacaq, işıq saçacaq bir şeylər görürlər. Bəziləri əl atır ondan götürür, bilmir ha nədir. O, bəzən real həyatda da görürsən, xüsusilə bu səfərdə, ziyarətdə, bəzən səfərlərdə açıq bufe olanda xörəklər, biri o qədər doldurur, bilir ha bunu yeməyəcək. Yəni, istəsə də belə bu mədəsinin tutumu qədəri döyür də. Yəni, yeyə bilmədi elə görürsən ki, boş qabı qalaqlayıb, yəni, bir yerdə oturanda da adam baxır, yəni, belə də, yəni, bu aman nəfsin əlindən, aman nəfsin əlindən, yenə aman bu nəfsin əlindən. Bəzi insanlar onun fərqinə vardı, varmadı, elə istəyir, elə atsın, neynəsin, götürsün, heç ona lazımdır, lazımdır, istifadə edəcək, eləmi, amma nəfs onu vadar eləyir, nəfs vadar eləyir. Bunlar da o parıltının nə olduğunu bilmir. Bəzisi bilməyərəkdən belə əl atır, götürür. Bəzisi deyir, nədir bilmirəm deyə elə qalır. İşığa çıxanda götürənlər də peşman olur.
götürməyənlərdir. Deyə bilərsiz, axı bu necə bir şeydir ki, həm götürən, həm... O ki deyir, ya bu elə bir fürsətdir ki, edən də peşmandır, etməyən də. İstəyirəm bu sözümün təsbit və təsdiqinə bu nümunəni gətirəm örnəyi. Baxırlar ki, bu çox ləl, cəvahirat, əntiq bir əşya, zəbərcət, qiymətli bir şey. Götürənlər peşman olur ki, bundan çox götürə bilərdik də, niyə götürməmişik, yəni az götürmüşük. Amma heç götürməyəndə peşmançılığı budur ki, niyə götürməmişik, yəni götürmə imkanımız ola-ola. Bu mübarək Ramazan ayda elə bir fürsətdir ki, edən qiyamət günü bu etdiyinin qarşılığındakı mükafatları görəndə peşman olacaq ki, Allah, mən bundan artığını eləyə bilərdim, niyə eləməmişəm? Vaxtım da var idi, imkanım da çatırdı, fiziki baxımdan o sağlamlığı da mənə vermişdin, edə bilərdim. Amma heç etməyənsə, etmədiyinə görə peşman olacaq. Ona görə çalışağın bu mənəvi ayda mübahisədən uzaq düşək. Konfliktdən, bir-birimizlə söz güləşdirmədən özümüzü kənar tutaq. O zaman sən Allahın sevimli bəndəsi olacaqsan. Yəni, sən səsini qaldıraraq yox, sözünlə, dəyəri ilə özü yüksətməlisən, qaldırmalısan. O nöqteyi nəzərdən bu ay fürsətdir və möhlətdir. Amma nə edək ki, bu möhlət və fürsət dayanmadan bulud təki hərəkətdədir. Kim istifadə etdi, etdi. Keçən il bizimlə bir arada... Mən Kənar demirəm, məhcid əhillərimizdən var idi ki, ənənəvi olaraq iftar süfrələri verilir, sonra hər il sahur, imsak üçün. İndi bu il təbii ki, məhcidimizdə təmir bərpa işi ilə burada Hüseyniyyədə olduğumuzdan nə iftar, nə ovaşlanlıq edə bilmirik. Allah ömürdən vəfa qılar, gələn il yenə o adət ənənəmizi, gözəl sünnəni davam etdirərik. Öncədən siyahı tuturdular ki, gələn il məsələn də Ramazan ayının filan günü mən yaz, mən iftar verəcəm məhcid əhlinə. Biri məsələn o başlanlığa deyirdi, 50 nəfərlik mən, 100 nəfərlik mən. Məsələn, olub burada 300-400, bəzi məsələn sahura qədir gecələrində 800-1000 nəfərlik tədarik gördüyümüz illərimiz olub. Təbii ki, orada məsələn 50 nəfərin xərcini biri və sən. Bu il üçün keçən il siyahidə adını yazdıranlar vardı, amma əfsuslar bugün özləri haqq dərgahındadırlar. Və həmçinin də nə məlum, amma nə xoşhalına ki, yenə adını yazdırıb ki, yaşasam, qalsam, verəcəm. Bizim də gələn il yaşayacağımız, qalacağımız bəllidir. Hələ gələn il qalsın, bu yerdə qalan 10 günü biz ömür və farkla yaşayan, yaşamayan o sual altında. Ona görə dəyməz inanın. Mən Allahını şahid tuturam, biri-biri ilə mübahisə edəndə, dalaşanda ruhən narahat olunam ki, Allah, yəni insanlar niyə bir-biri başa düşmür? Niyə anlayışla? Xüsusilə, indi bizim işimiz həmi əqd, nikah, nikah əqd, nikahını oxumaqdır və həm də təlaq məsələlərinə görə boşanma məsələlərinə görə bəzən xanım özü, bəzən bəy, bəzən hər ikisini dinləyir. Baxıram ki, elə bir şeylərin üstündə bir-birinə olmazın, qalmazın həqarətin edirlər. İnsan, vicdanı rahat, normal olan insan rahat qala bilmir ki, Allah niyə bunlar bilir? Yəni, baxıb, ömrümüz o qədər uzundur. 60 il, 70 il yaşayaq, yaşamayaq. Burada əksəriyyətimiz o ömrün çox hissəsini, elə biz yaşlı olanlar ortalama götürsək, yarıdan çoxunu yaşamışıq. Dəyməz. Gələk ki, xüsusilə bu mənəviyyat mövzusunda mübahisə eləməyəsən. Bu əməlləri bizdən qəbul edən Allahdır. Biz onun kimin əməlinin necə, hansı şəkildə qəbul olub olmadığını bilmədiyimizə görə əsla bir-birimizin qəlbini qırmayaq. Əl-qəlb haramullah. Yəni, Allahın hərəmidir. Sən əmr-i bir məruf elə, nəhiyyəz mülkər elə, dinə dəvət elə, təbliğ elə, qəbul eləyən nə gözəl. Eləməzsə, qəlb qırıcı sözlər və hərəkətlər əsla eləmə.
və dinə. Deməli, Peyğəmbər salavatullah buyurur ki, bu ay elə bir aydır ki, bu ayın əvvəli ilk 10 günü rəhmət, ortası ilk növbəti 10 gündən sonraki 10 günlük, ikinci 10 günlük məğfirət, son 10 gün isə əidhu minənlar. Özü cəhənnəm odunu azam edib cənnətə daxil edirsən. Yəni, artıq günahları bağışladı, tövbələri qəbul etdirib, artıq cənnətə daxil olacağı. O nöqtəyə nəzərdən biz baxmış olsaq, bu ayın ümumiyyətlə oruc olma fəlsəfəsinə və mahiyyətinə qısaca buna toxunum ki, bu ayda oruc olmağın fəlsəfəsi və mahiyyəti hədislərdən əldə etdiyimiz, iqtibas etdiyimiz kəlam bundan ibarətdir ki, Allah insanların o bərabər yaşayışını təmin etmə məsələsinə diqqət yetirmə. İkinci tərəfdən, tox insanların, ac insanların nələr yaşadığını, nələr çəkdiyini hiss edərək onlara əl tutmalarını, onlara Allah yolunda infaq etmələrini və ümumilikdə Allahın əmrinə itaət aydı və ruhun paç və paçizə olmalıdır. Yəni, 11 ayda biz cismani cəhətdən Allahın qonaqlığıydıqsa, bu bir ayda ruhi baxımdan Allahın ziyafətində və süfrəsinin kənarındayıq. Ümumilikdə orucun insana faydası, orucun insanda olan təsirləri və bu məsələlərə az-azıq toxunmuş olsaq, ilk öncə orucun əsas səbəblərindən biri insanın günahlarından uzaq durması və etdiyi günahları Allahla öz arasında bağışlatmağa çalışmasıdır. Gəlin, səmimi itiraf edəyək, mübarək Ramazan ayındakı bütün mənəvi ab-havamız digər 11 aya nisbətdə fərqlidir. Mən deyirəm, istəxrullah, digər aylarda namazı vaxtı-vaxtında qılmırsan, nə bilim, gözlə, qulağa sahib çıxmırsan. Yox, elə demək istəmirəm. Amma tam səmiyyətimlə söyləsəm, azından oruc ibadətini yerinə yetirərkən gözündə diqqətli olmağa çalışırsan. Əgər o buraylarda o qədər önəmsənmürdürsə, diqqətin yerində idi, amma diqqətdən yayına bilirdi. İfadə öndə, birinin haqqında məsələn rahatlıqla suizən eləmə, amma burada oruc olanda deyirsən ki, orucam, səbabım ondan əlimdən bilmirəmsə, doğrusun Allah bilir. Bir sözlə, mübarək Ramazan ayı bir ay boyunca səni hətta fikri və xəyali baxımdan günah və xətalardan qoruyur. O nöqtəyi nəzərdən Peyğəmbər sallallahu buyurur, Mən sonə şəhər Ramazan imanən və ihtisabən qafarallahu ləhu mantaqaddəmə min zəmbi. Əgər bir nəfər mübarək Ramazan ayının orucunu iman və hesab üzündən, yəni həm imanını qoruyub saxlayar və bir də etdiyi əməlləri hesab kitab edir. Bu mənada ki, məsələn, qeybət etmə məsələsində diqqətli olar. Məsələn, gözünlə naməhrəm məsələsində, əl, ayaq, büsbütün, qulaq, bunların hamısını qoruyub saxlamış olsa, Allah onun keçmiş günahlarını belə bağışlayar. Yəni, bir sözlə gəlib belə söyləyək ki, Allah bizi 11 aydan sonra, bir ilin sonunda bağışlatmaq üçün çağırır. Xoş olsun insanın halına ki, özünü bağışlada bilsin. Xoş olsun o insanın halına ki, bu aydan fürsətdən istifadə edərək özünü bağışlada bilsin. İkinci tərəfdən bu ayda duaların xüsusi olaraq qəbul olmaq. Digər aylarda da Allah qəbul edir. Amma İmam Musa ibn Cəfər, İmam Musa Qazın əleyhissalamdan hədis var. İnnə li kulli sa'imin ində futurihi dəvətun müstəcabə. Hər oruç tutanın iftar vaxtı qəbul olunacaq duası var. Ona görə
tövsiyə edirlər ki, iftar edən vaxtda, məsələn, ki, duanı oxuyursan, Allahümme ləkə suntu və alə rizqikə aftartu və aleykə təvəkkəltu, ya Allah, səal mağfirəti iqfirli, orucu açmazdan öncə dua ilə. O, duanın qəbul olan saatlarından biridir, yağış yağarkən, Allahın evinə, beyt-i xudaya, Kəbi müəzzəmiyə baxa-baxa edilən dua və onlardan biri də azan vaxtı və xüsusilə biri də ində futur isay, orucdan orucunu açan vaxtı edilən dua. Bu vaxtı da nəzərimizdə saxlayaq. Ümumilikdə sözümü xilasələşdirim və sonda Qədir gecəsinin əməlləri ilə bağlı da bir işarətimiz olar. Ümumilikdə mübarək Ramazan ayında tövsiyə olunan, əgər bu 20 gündə bunları etmirsən, nə gözəl. Amma etməmsənsə, bu son 10 gündə bunlara diqqət elə. İlk öncə Peyğəmbər sallallahu hədislərində buyurub və xüsusilə İmam Muhammed Baqir və İmam Cəfər Sadıq Allahın sallallahu salamı olsun onlara. Bu arada təkidlə çoxlu Quran oxumağı, Quran qiraət eləməyi, Quran tilavət eləməyi bizə tövsiyə edirlər. Çünki bu Quranın nazil olduğu aydır və Quranın baharıdır. Bu ayda bir ayı Qurandan oxumaq, digər aylarda bir Quranı xətm etməyə, əvvəldən axıra qədər oxumağa. İndi ola bilər aramızda bir məyus olar ki, mən ərəb dilində Quran oxuya bilmirəm. Amma həm də olsun namaz qılırsan, namazda Fatihə surəsi 7 ayədən ibarət, İxlas surəsi, Tövhid surəsi 4 ayədən, Bismillahı saysaq 5 ayədən. Yəni, sən elə Fatihə ilə İxlası oxumuş olsan, o da ki, Quranın 2 surəsidir, 1-ci və 112-ci surələrdir. Nəticə itibarilə 12 ayədən ibarətdirsə, 11 ayədən ibarətdirsə, sən onu oxumaqla Quranı 11 dəfə, 12 dəfə nə etmiş? Hətm etmiş insanın əldə edəcəyi savabı bərabər savab əldə edə bilərsən. Ona görə bu məsələdə diqqətli olaq və xüsusilə tövsiyə olunan məsələlərdən biri də müminlərə, oruc tutanlara fərq eləməz. Biri ola bilər ki, üzürlü səbəbdən tuta bilmirsə, İftar süfrələrinin verilməsidir. Mən hədislərdə öncə də qeyd etmişdim və indi də mövzu olaraq ümumi, çünki növbəti cümə xütbəmiz artıq fitr bayramına bir neçə gün qalmış, 2 və ya 3 gün qalacağına düşəcəyi üçün növbəti cümə xütbəsində Allah ömürdən vəfadılsa sırf fitrə zəkatının hökmü kimlər verilməlidir, kimlərə verilməlidir, nə vaxt çıxarılmalıdır, nə qədər çıxarılmalıdır, mövzusunu danışacaq deyə və bu bizim mübarək Ramazan ayının savab və fəziləti haqqında danışacağımız elə sonuncu cümləmizdir. Çünki növbəti cümlələr artıq bunları deməyə gecikmiş olarıq və hələ də fürsətimiz var, vaxtımız var, bundan faydalanaq deyə mən ümumi bu cümlə xütbəsində mübarək Ramazan ayında elə əvvəlindən axırına qədər olan savab və fəziliyyətləri ifadə etməyə, söyləməyə çalışıram ki, qalan gündə biz bunlardan bəhrələnək və faydalanaq. Deməli, möminlərə iftar vermək, mənfət tərəm olmayın, kəmən hədislərdə varımızdır ki, əgər bir nəfər oruc tutana iftar vermiş olarsa, orucunu açacaq, nəsə vermiş olarsa, sanki Allah yolunda bir qul azad etmiş şəxsə bərabər əqid əqid. Allah yolunda bir qul azad etmiş insanın hansı savabı əldə edərsə, Peyğəmbər sallallahu bunu söylədikdə, bir nəfər sahabələrdən biri qalxır ayağa ki, ey Allahın rəsulü, inna künna ləsna nəqdir alə Haza. Biz hamımız bu imkanda döyürük, bu sərvət mülkümüz, imkanımız yetmir ki, biz oruc olan insana, adətən biz iftar süfrəsi deyəndə
çeşitli maliyeler, çeşitli xörəklər, sahib çox olan insanlar nəzərdə tuturur. Xeyr, əslində mahiyyətcə iftar bundan ibarət deyil. Daha da gözəl olar ki, ehtiyaclı olan insanlar, məsələn, hər gün o süfrəyə qoyan tağımlardan qidalanmayan insanları süfrə kənarında etsək daha gözəl olar. Amma bu demək deyil ki, birinin ona ehtiyacı yoxdursa, onu dəvət edib süfrə ətrafında otuzdurmuşsansa, o qəbul deyil. Yox, bunu demək olmaz. Yəni, biz öncədən qeyd etdik, əməllərin qəbul məsələsi Allah-u Cəllə Cəlaluhu Subhanəhu və Taaliyə məxsusdur. Sənin bütün əməllərdə ən ümdə olan niyyətin saflığıdır, qəlbin paçlığıdır. Yəni, ola bilər ki, yaxın dostlar, qardaşlar da süfrə ətrafında eləşə bilər. Amma daha gözəl olar ki, üstünlüyü daha çox ehtiyacı olan insanlara. İndi əgər bir nəfər, məsələn, daha ehtiyacı olan insanları dəvət etməyibsə, süfrə kənarında, məsələn, ehtiyacı olmayan insanlar varsa, biz onun tənqidi ifadə ilə yanaşa bilmərik. Bəlkə şəxs bu ehtiyacını insanlara maddi və ya ərzaq şəklində ehsanını verib, onun dalada gizlində nə etdiyini biz bilmədiyinizə görə onu əsla ittiham edə bilmərik. Birinin günah etdiyini biz görürük. Günahını harada çatdı, kimə çatdı deyirik. Amma həmin günahın ardınca Allahın öz arasında o istiğfar edib, tövbə edib, özünü bağışlatdığını bilmədiyimiz halda biz insanların haqqına bilərikdən veririk. Bilə-bilə ki, o istiğfar edə bilər, özünü bağışlada bilər. Rahatlıqla bu haqqında biz günümüzdə belə şahid oluruq. Deməli, iftar vermə məsələsi ən çox tövsiyə olunan məsələlərdəndir. Və sonda elə sözünü bununla da xülasələşdirin və mübarək Ramazan ayının ən önəmli və fəzilətli məsələlərindən biri də Qədir gecəsində oyaq qalmaqdır. İhya həy sözündən. Bunun neçə bir mənana yanaşırlar? Təbii ki, bir mənası oyaq qalmaqdır. Rəmzi mənada Quranın gəlişidir deyə əzəmətli səhabi kitabı yer alanə gəlir. Necə bizim möhtərəm və möhtəbər bir qonağımız gələndə biz onu qarşılayırıq. Övladımız, məsələn, gecə saat 2-də istər maşınla, istər hava nəqliyyatı vasitəsi ilə, məsələn, aeroportda hava gəmisi təyyarı vasitəsi ilə belə deyə gəlirsə, biz rahat yata bilmirik. Anamız, atamız bizə ən əziz olan canımız təki əziz olan dostumuz necə biz ona diqqət etmək? Yəni, biz elə əlimizi ataq, başımızın altına yıxılaq yataq, belə eləmirik, qarşısına çıxırıq. Və burada da Allahın kəlamı, kitabı, Quran-ı Kərim nazil olur deyə oyaq qalaraq onu qarşılayırıq. Və qədir gecəsi bir mənada da qədir qiymət mənasında bizim dilimizdə də işləmir. Deyir ki, qədir qiyməti qalmayır, məsələn. Bir mənada qədərdir, yəni insanın bir illik etdikləri başına gələcəklər yazılır. Və ən çox qeyd etdik ki, Quran-ı Kərimdə də məhz 3-8-də bu istiqamətdə bir Əl-Bəqərə surəsində Uzar Əbəmiz buyurur Şəhr-ı Ramazan əlləri umdilə fiil Quran Ramazan ayı ilə bir aydır ki, bu ayda Quran nazil olub. Deməli, Quran nazil olduğu ay Ramazan ayı. Mübarək Duxan surəsində ilk ayələrində, ikinci və birinci, ikinci ayələrində Bismillahirrahmanirrahim Vəl-kitab-il-mubin and olsun aşkar olan Qur'an-ı kitaba İnna əndərna bu fiiləyətin mübarəkə Biz Qur'anı mübarək bir gecədə nazil etdik. Qədir surəsində isə buyurur İnna əndərna bu fiiləyətin qadr Biz Qur'anı qədir gecəsində nazil etdik.